Xahiş edirəm. Hər gün yolumu kəsmə. Ərə gitmək fikrində deyiləm. Arzularım var, həkim olmaq istəyirəm. Niyə məni istəmirsən? Niyə? Dedim, əvvəl-axır mənim olacaqsan. Nə yaxşı ki varsan. Mənim bircə sevdam var. Elə hələ ki mənim da. Təbrik eləyirəm, bu nə qəşən xəbər oldu. Birdən Nərminənin dalınca danışarsan ha. Sən öləsən, sənin ciyərivi çıxardaram. Rövşən mənim qardaşımdır. Xalayı dinən ki, bu söhbəti heç açmaz. Gəlini abort elə aparım. Rəananı başqasına verirsən. Sən də bunu bilirdin, mənə heç nə deməmişsin. Elə bir qəsdləmirsən, qəsdləyirsən ki, evdə söz söhbət olsun. Bırak!